Bu videoda size Global Volunteer Programı koşulmak için lazım olan mərhələlər haqqında qısa məlumat verəcəyik. Proses 3 mərhələdən ibarətdir. Qeydiyyat, pre-accession və müqavilə. Qeydiyyat. Qeydiyyatdan keçmək üçün opportunity.isaac.org saytına daxil olaraq açılan səhifədə sign-up bölməsini seçib lazımi informasiyanı doldurmaq lazımdır. Qeydiyyatdan keçdikdən sonra yenidən portala daxil olaraq bu dəfə Volunteer Abroad bölməsini seçmək lazımdır. Volunteer Abroad bölməsinə daxil olduqdan sonra siz portalda olan minlərlə proyektlə tanış ola bilərsiniz. Proyektlər haqqında ətraflı məlumat almaq üçün onun üzərinə klikləyib açılan səhifədə proyektin başlandığı vaxt, müddəti, iş cədvəli və s. ilə tanış ola bilərsiniz. Proyekti bəyəndiyiniz təqdirdə səhifənin yuxarı sağ küncündə yerləşən Apply Now düyməsini sıxaraq proyektə müraciət edə bilərsiniz. Bundan sonra 2-3 gün ərzində müraciət etdiyiniz ölkənin Isaac təşkilatı e-mail vasitəsilə sizinlə əlaqə saxlayır və Skype intervyu təşkil edir. İntervyunu uğurla verdiyiniz təqdirdə proyektə qəbul olunursunuz. Bundan sonra təşkilatımızla 200 AZN dəyərində müqavilə bağlarsınız və müqavilə çərçivəsində gedəcəyiniz ölkədə qalmaq üçün yer, proyektdən asılı olaraq yemək və viza prosesində köməklə təmin olunursunuz. Bundan sonra aviabileti alıb viza işlərinə başlarsınız və siz Global Volunteer Təcrübə Proqramına hazırsınız.